Əzizlərim mənim, bu gün mən sizi Bakının Mərdlər Məkanı olan Mərdikan kəndindən salamlayıram. Yeni mətbəxtəyəm. Bilirəm ki, xanımlarımızı banka balon bağlamaqla lap yordum. İstəyirəm ki, bu gün dadlı bir salat, yay salatı, qarpız salatı hazırlayaq. Görünüşü möhtəşəm, dadı super. Gəlin işə başlayaq. Əzizlərim mənim, nəhayət ki, salatımız hazır oldu. Əminəm ki, sizin də xoşunuza gələcək, siz də bəyənəcəksiniz. Əgər bəyəndinizsə, like verin, abunə olmanızı gözləyirəm. Sağ olun, sağlıqla qalın. Yeni videolarda görüşənə qədər.